Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Bakıda daha bir xəyanət görüntüləri yayılıb. Bir qaz milli aza istinadən xəbər verir ki, nişanlısından şübhələnən oğlan bir müddət onu təqib edib. Evdə heç kim olmadığı zaman nişanlısı ilə başqa bir oğlanın girdiyini görən şəxs bir müddət sonra evə baskın edib. Yataq otağında nişanlısı ilə həmin oğlanı bircə tutan şəxs onları kameraya çəkib.